Gələn vətənin dəyərli soydaşlar, bundan qabaq da mən yayımlarda 2-3 dəfə Qarabağda narkotiklər becərilməsindən danışdım və bir videomu paylaşmışdım Facebookda, dedilər yabanıdır. Dalından 1 hektar narkotik göstərdim. O necə yabanıdır? Necə yabanıdır? Bu mümkün olan şey deyil axı. İndi yenə göstərəcəm sizə ki, Bəylər Əyyubov narkotik əkdirir. İlham Əliyevin göstərişindən, Mehriban Əliyevanın göstərişindən. İndi düzdür, bəziləri deyir, vilayət yandırdı, nə bilim, nə edir? Yalan söhbətdir. Sadəcə bilirlər ki, biz bunu bilirik. Avropa bundan məlumatlıdır, dünya məlumatlıdır. Sadəcə güya bunların İlhamın, Mehribanın xəbəri yoxdur. Yəni, bunlar sabahın da suğurtalilərdə, sabah hakimiyyətdən gedən deyəcək, o da yandırır da, vilayət Eyvazov yandırır da, mən nə varım ki? Yəni, əzəm vətənlərim və bizim bir neçə zabitimiz, 2 dəfə manat və mən yayınlamışıq, bir neçə zabitimiz bizim o narkotikləri çəkdiyinə görə, oranı araşdırdığına görə və o zabitlər öldürülüblər. Ən azı o narkotikə yaxın gedən oralara bir 15-20 nəfər zabit, əsgər, gizir, maxi öldürülübdür. Deməli, baxın, dəyərlərim, Şuşa rayon polis şöbəsinin və Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının bircə keçirdiyi profilaktik tədbirlər nəticəsində yabanı halda bitmiş deyillər. Narkotik təhlükəli bitkilər aşkarlanıbdır. Daxili İşlər Nazirliyinin məlumat mətbuat xidməti barədə regional qrupundan verilən məlumata görə tədbir zamanı rayonun Daşaltı kəndinin ərazisində yabanı halda bitən 1 tondan artıq olan 2350 ədəd çətənə bitkisi tapılıb. Baxın, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu əraziyə baxaq da bu əraziyə. Deyəcəksiniz, yabanı bitir, yabanı. Baxın bu əraziyə. Bitkinin bitmə tərzinə baxın, bitmə tərzinə baxın. Bu çayın qırağında olsa, məsələn bizdə var tozda, çayın qırağında, suyun qırağında bəli, bu bəzən yabanı bitir, bəzən yox bitir yabanı. Amma bunu xüsusi becərilirdi, baxın. Bu xüsusi becərilir. Yabanı bitən narkotik mən çox görmüşəm. Yabanı bitən. Yabanı bitən biri çox hündür olur, biri balaca olur. Baxın, bu artıq neçənci dəfədir ki, mən göstərirəm. Belə yabanı narkotik bitər. Belə. Yaxşı, sual ortaya çıxır. Siz hər yeri baxırsınız da, tökmüşsünüz hər yerə, baxırsınız, hər yerə baxırsınız. 2 ilə qədər də bu torpaqlar bizdədirsə, Şuşa, Daşaltı, hələ ən belə diqqət mərkəzində olası yerlər. Nə oldu? 2 ildən sonra bu narkotiki tapmışsınız. Bu boyda 1 hektar narkotiki siz laf belə yabanı bitibsə, 2 ilə tapmışsınızsa, əbə yumruq boyda minanı neçə ilə tapacaqsınız siz? Neçə ilə bitirəcəksiniz? Qardaş, bunların hamısı səpilir. İndi bu da götürüb göstərirlər ki, İlham Əli bunu göstərir ki, bax, ərazinin düzlüyünə baxın. Yabanı halda ancaq suyun qırağında bitir bu. Baxın, ərazinin düzlüyünə baxın. Düz ərazi olanda bilin ki, orada əkiblər və becəriblər. Baxın, qıraqlar biraz, görürsünüz, ağaç zadı var. Amma düz ərazilərdə, özdə elə tiyom ərazilərdə səpirlər artıq.